Aydındır. Şinar xanım, bu Azərbaycana qarşı aparılan qar yaxma kampaniyası növbəti bir mərhələsidir. Ermənistan tərəfindən həyata keçirilir. Siz görürsünüz, Avropa müstəvisində nə qədər qar yaxma kampaniyası var. Amerika Birləşmiş Ştatlarında o kongresmenlərin dövlət katibinə müraciətini deyək, düz biz ona cavab verdik. Eləcə də bu tərəfdə nəzərə alıq ki, bu qar yaxma kampaniyaları vüsət aldıqca, Azərbaycana qarşı təzyiq mexanizmi işə salındıqca, Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi deməli getdikcə uzanır. Məsələn, yadınıza gəlir ki, ötən il axırlarına deyirdi ki, sülh müqaviləsi imzalandı, son həddi. Amma keçdi, artıq bu ilin deməli bu ilə bitir. Bəli, son aylarıdır artıq. Açıq aydın hiss olunur ki, Ermənistan və onun arxasında duran qüvvələr Azərbaycanla sülh müqaviləsinə hazır deyil. Kənarda olan qüvvələrə lazımdır ki, bu bölgədə bir gərginlik olsun. Ümumiyyətlə, yeni dünya düzəni qurulur. Bu mərhələdə iri güclər əsasən bu gərginlik nəticəsində öz istəklərini, müharibələr, gərginlik, toqquşmalar nəticəsində öz istəklərini həyata keçirirlər. İndiki halda da Fransa olsun, Amerika Birləşmiş Ştatları olsun, digərlər olsun, bunlara bu bölgədə hüzur lazım deyil. Sakitçilik olarsa, onda Fransanın, bax bu Azərbaycanda, bu ümumiyyətlə Ermənistanda, bu bölgədə nə iş var, nə iş yox, nə ölümü var? Onlara lazım bir gərginlik olsun. İndi bu mərhələdə də deməli, Ermənistan Fransadan da istifadə edir, yorunabiliyor ki, silahlar alır. Rusiyadan da istifadə edir, iqtisadi əlaqələrini gücləndirir, iqtisadiyyatını gücləndirir. Amerika Birləşmiş Ştatlarla dəstək alır. Amerika hərbiçiləri Ermənistanla görürsünüz, hərbi təlimi keçirir. Ermənistanın baş qərargah rəisi hazırda Amerika Birləşmiş Ştatlarındadır, silah sərgisindədir. Bu tərəfdən Hindistanla iqtisadi əlaqələrini gücləndirir və Hindistan da açıq aydın hiss olunur ki, Amerika Birləşmiş Ştatları təsirində olan ölkədir və buradan da Ermənistana müdafiə silahı vermirlər, hücum silahı verirlər. İndi son məlumat da ondan ibarətdir ki, 500 km, təqribən 150 km-dən 500 km qədər məsafəni vuran bu ballistik raketlər verirlər. Yəni ona görə bu bir tərəfdən belədir. İkinci tərəfdən nəzərə alaq ki, Qazax rayonunun 4 kəndi boşalandan sonra gündəmdə hansı, gündəlikdə hansı məsələlər var idi? Gündəlikdə Zəngəzur dəhlizinin açılması idi. Eyni zamanda işğal altında hələ də qalan Qazax rayonunun 3 kəndi, Kərkük kəndinin azad olunması idi. Siz gördünüz bu qara yaxma kampaniyaları, Azərbaycana qarşı təzyiq mexanizmləri işə düşəndən sonra bu məsələlər arxa planda qaldı. Biz bunu dəfələrlə görmüşük. Vaxtilə sizin bu studiyada müzakirə etmişik. Azərbaycanın öz daxilində xarici qüvvələrin buradakı agentura şəbəkəsi gərginləşdirirdi ki, Xankəndi qalıb bizim sərhəddə nə işimiz var? Biz də deyirdik, biz daha böyük yanaşmağa bacarmalıyıq, daha böyük düşünməyi bacarmalıyıq. Nəzər almalıyıq ki, düşmən həddən artıq məkirlidir. Ermənilər açıq bilsin ki, əgər bundan sonraki mərhələdə bunlar təxribat törədəcəksə, yenə bir toqquşma səbəb olacaqlarsa da müharibə edəcək, çünki onların hərəkətləri ona gedir. Azərbaycan özünün təhlükəsiz zorağını yaratmaq məcburiyyətində. Beynəlxalq hüquq buna bizə imkan verir. Yəni, ermənilər bilsinlər bunu ki, Azərbaycan əvvəlki kimi deməli, o kənar qüvvələrin təsirində sakit olmur. Azərbaycan artıq güclü dövlətdir. Yəni, gərginlik olma ehtimalını siz də dəyərləndirirsiniz. Bəli, Azərbaycan 30 il əvvəlki vəziyyətdə deyil, heç 15 il əvvəlki vəziyyətdə deyil. Azərbaycan indi açıq çox hərbi sənaye kompleksi baxımından güclü ölkədir, güclü ordusu var Azərbaycanın. Azərbaycan cəmiyyəti qələbəyə köklənib, ona görə də bu boyda baskılar var, bu baskıları biz dəf etmək qüdrətindəyik. Nəzərinizə çatdırım ki, bu qara yaxma kampaniyası, bu təzyiq, adətlə deyirlər ki, son vaxtlar, yox. Biz 80-ci illərin axırlarından, 90-cı illərin əvvəllərindən indiyənə qədər müxtəlif dövrədə dalbadal qara yaxma kampaniyalarında görmüşük, təzyiqləri də görmüşük, xüsusən 44 günlük müharibədən sonra, biz qalib gələndən sonra, eləcə də o 44 günlük müharibə dövründə Azərbaycana qarşı olmaz təzyiq mexanizmləri işə salındı. Amma biz çox dövlət olaraq ağıllı surətdə bu deməli mərhələni uğurla keçdik, düşmən təzyiqlərini dəf edə bildik. İndiki halda da, yenə deyirəm, ermənilərin bu son çırpıntılarıdır. İstəyirlər ki, və ermənilər onların arxasında duran o məkirli qüvvələr bizim keçirdiyimiz bu böyük beynəlxalq tədbirə kölgə salsınlar. Bunu da bacarmayacaqlar. Necə ki, biz növbədən kənar prezident seçkilərini keçirdik, kölgə sala bilmədilər, parlament seçkilərini keçirdik, kölgə sala bilmədilər. İndi bu mərhələdə də COP29-u biz uğurla keçirəcək, heç bir kölgə sala bilməyəcək.